Hər vaxtınız xeyir olsun, dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 12 dekabr 2019-cu ilin proqnozlarını deyəcəm. Proqnozdan öncə mənə ünvanlanan suallara cavab vermək istəyirəm. Yeni illə bağlı proqnozlarla maraqlanan dostlarımıza, seyircilərimizə bildirmək istəyirəm ki, artıq biz proqnozlarla bağlı, astroloji proqnozlarla bağlı əksər məlumatları, materialları YouTube kanalımıza yerləşdirmişik. Bürcülər 2020-ci ildə, 2020 tutaq ki, Qoç bürcü, 2020 Buğa bürcü, belə bir şeydə proqnozlarımız da var, video materiallarımız da var. Tutaq ki, Pələngili 2020 2 nöqtə Pələngilinin proqnozları, Öküz ilinin proqnozları belə yazsaz, hamısı çıxacaq. Bundan başqa 2020-ci ilin aparıcı bürcüləri, sonra Çovlilinin planeti, ilin rəqəmi, 2020-ci ilin numerologiyası və belə var. Başqa məlumatlar da var, hamısına baxa bilərsiniz. Elə Səbur Rəhəmli 2020 yazın istəyirsiniz, 2020-ci il Səbur Rəhəmli. Onda proqnozlarımızın əksəriyyəti çıxacaq. Yaxud da o, YouTube-dan anlayışı olanlar, baş çıxanlar varsa, orada playlist var. Mahnı siyahıları deyirlər, səhifəmizi açanda. Ora vurursunuz, orada 2020-ni tapıb, orada 2020-ya nə qədər məlumatlar var, yerləşdirəcək. Gələn ilin təhlili, keçən ilki proqnozların nə qədər düz çıxıb, çıxmayıb, bunu göstərən əmsallar və 2020-ci ilin ictimai siyasi proqnozları da, yəni ki, həmişə olduğu kimi dekabrın ikinci yarısında olacaq, indi izləməkdə davam edərsiniz. Yəni, məncə bu kifayət qədər anlaşıldı dediklərim, yəni tapmaq asandır. Bürcülər üzrə ayrı da var, ümumi də var. Yəni, baxa bilərsiniz və keçək 12 dekabr 2019-cu ilin astroloji proqnozlarına. Qoç bürcü, ixtiyarınıza elə bir gün verilib ki, yalnız öz gücünüzə güvənməlisiniz. Kənar müdaxilə və məsləhətlər o qədər də önəmli deyil. Günün ikinci yarısını bütünlüklə sevgiyə həsr edin. Buğa bürcü, günün ümumi mənzərəsi gərgin olsa da bunun qarşısını ala bilərsiniz. İlk növbədə səbr nümayiş etdin, olsa sizin bürcünüz səbirli bürcdür. Nahardan sonra isə yalnız istirahət və gəzintilərə meyil eləyin. Dostlarınızla bir yerdə olun. Əkizlər bürcü, çoxdan bəri donub qalmış planlarınızı dirçəltmək üçün bəzi şəxslərə müraciət etməyiniz sizə böyük səmərə verə bilər. Saat 14-dən sonra, yəni günorta saat 2-dən sonra iştirak etdiyiniz bütün görüşlər xeyrinizədir. Xərçəng bürcü, qarşınızda fəaliyyət və yeni əlaqələr üçün ən uğurlu məqamlar durur. Odur ki, mövcud potensialınızdan maksimum bəhrələnin. Keçmişdə ilişib qalmayın. Dünya təzadlı və yeniləşəndir. Ona görə yeniliyə, bugünə, sabaha meyil edin. Şir bürcü, İşgüzar və riskli sövdələşmələrdə iştirakınızı təxirə salmağınız daha məsləhətlidir. Ən azından bu təqvim deyilən məsələlər üçün önəmli deyil. Çalışıb sahib olduğunuz mövqelərinizi qoruyasınız. Çünki elə günlər olur ki, elə əldə olanları qorumaq yetərlidir. Yeni şeyləri arzulamağa dəyməz. Qız bürcü, şəxsi işlərinizdə böyük dönüş gözlənilir. Qarşıda duran 10 gün ərzində, təxminən dekabrın 20-sinə qədər olan müddətdə görəcəyiniz işləri reallığa yaxınlaşdırmaq üçün müttəfiqlərinizlə əlaqələrinizi dərinləşdirin. Yəni, dekabrın 20-sinə qədər, təxminən 20-sinə, 21-inə qədər olan müddətdə nə planınız varsa, onu dostlarınızla, inandığınız müttəfiqlərinizlə məsləhətləşin ki, daha az səhvə yol verəsiniz. Bank kredit işlərini isə təxirə salın. Yəni, dekabrın 12-sinə aiddir bu. Tərəzi bürcü, səhər saatlarında qeyri-ciddi adamların xoşa gəlməz rəftarı ilə üzləşə bilərsiniz. Çalışın ki, belə amillər ovqatınızı körləməsin. Çünki hər adımda belə adamlar var. Niyə? Cəmiyyət hamısı yaxşıdan ibarət deyil. Nahardan sonra isə yeni sürprizlər, hətta mənfəətli təkliflər də gözlənilir. Əqrəb bürcü, gələcək perspektivlərinizi reallaşdırmaq istiqamətində tənbəllik edirsiniz. Belə ki, sizə lazım olan bütün gedişləri bildiyiniz halda fəaliyyət göstərmirsiniz. Əzmkarlığınızı artırın ki, heç olmasa müsbət nəticəyə çata biləsiniz. Oxatan bürcü, maraqlı görüşlər yolunuzu gözləyir.
Çox güman ki, sizi böhranlı vəziyyətdən çıxara bilən insanlarla qarşılaşacaqsınız. Bu şans da hər adama qismət olur. Bilirsiniz ki, çətin duruma düşəsən və haradansa xeyirxah insanlar, güclü, sizə rəğbət olan insanlar gəlib sizi o çətinlikdən çıxarsın. Amma belə məqamlarda təmkinli olun ki, sonda gülə biləsiniz. Oğlaq bürcü. Müntəzəm surətdə təmasda olduğunuz adamların obyektiv rəyləri ilə hesablaşmağa çalışın. Yəni, doğru dedikləri ilə razılaşın. Yəni, ötkəmlik eləməyin, inatkarlıq eləməyin, mən deyən düzü, siz deyən yox kimi fikirlərdən uzaq olun. Çünki məsləhət almaq heç vaxt ayıb işdir və bundan da çəkinməməlisiniz. Qazanmaq üçün çoxsaylı şanslarınız da mümkündür. Su tökən bürcü. Məqsədlərinizi həyata keçirməkdə bəzi maniyələrlə üzləşsəniz də günün ümumi mənzərəsi istəyinizə uyğun tərzdə canlanacaq. Bir daha xırdalayım belə deyək, başa düşməyənlər üçün. Yəni, planlarınızı həyata keçirmək istəyirsiniz, amma maniyələrlə üzləşirsiniz. Amma buna baxmayaraq, günün ümumi mənzərəsi bu işlərin öhdəsindən gələcəyinizə işarə verir. Büdcənizdə artım da mümkündür, amma sağlıq durumunuzu qorumalısınız. Burada soyuq dəyməklə bağlıdır daha çox. Balıqlar bürcü, başınızdakı yeni ideyaları reallaşdırmağı bacarsanız, uğurlarınız sizə daha da yaxınlaşacaq. Yeganə narahatçılığınız səhətlə bağlı ola bilər. Bu da soyuq dəyməklə bağlı deyil, su tökən bürcündəki. Burada daha çox qan damar sistemində, biraz o laxtalanmanın artan dövrüdür sizdə. Ona görə də revmatik ağrılar, damar ağrıları mümkündür. Yəni buna əncam çəkməyə çalışın, yaxud da isti saxlayın ayağınızı ya bədəninizi ki, bu problemlərlə qarşı-qarşıya gəlməyəsiniz. Büdcənizi isə boş məsrəflərə xərcləməməlisiniz bu gün, yəni dekabrın 12-sində. Nə deyim, məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.